kanalımıza müraciət edən Rəqsanə Mehdiyeva bildirir ki, o həyat yoldaşından ayrıldıqdan sonra kiçik qızını demək olar ki, görə bilmir. Belə ki, vətəndaş Xəzər rayon məhkəməsi, Bakı Apellyasiya məhkəməsi və Ali məhkəmənin qərarına əsasən qızının onun himayəsində qalmasını tələb etsə də, qarşı tərəf az yaşlının onunla yaşamaqdan imtina etdiyini bildirərək öz himayələrində saxlayıblar. Rəqsanə Mehdiyeva deyir ki, övladı ilə həftə sonları 4 saat görüş icazəsi olmasına baxmayaraq qızını müxtəlif bəhanələrlə ondan uzaqlaşdırırlar. Məsələ ilə bağlı bütün aidiyyatı qurumlara müraciət etdiyini bildirən vətəndaşın daha ətraflı öz dilindən işitək. 2014-cü ildə keçmiş həyat yoldaşım Mehdiyev Sənən Zakiroğlu ilə rəsmi nigaha daxil olmuşam. Bu birgə nigah ailə həyatımızdan 2016-cı il təvəllüdlü Mehdiyeva Mədinə Sənən qızı və 2015 təvəllüdlü Mehdiyeva Mədinə Sənən qızı adlı iki qız evladımız dünyaya gəldi. 2019-un avqust ayında evdə çıxan səbəbsiz münaqişə zəminində qaynanam, keçmiş qaynanam Manafova Hürü Mansur qızı, Mehdiyev, qaynatam Mehdiyev Zakir Mehdi oğlu, keçmiş həyat yoldaşı Mehdiyev Sənan tərəfindən və baldızım Fətayev Sənan tərəfindən mən evdən döyülərək qovuldum. Mən evdən çıxarkən mənim böyük qızım 2015 təvəllüdlü Zəhra yatdığı üçün onu götürə bilmədim. Kiçik qızımla məni evdən qovdular. Sadəcə qaynanam, yəni prinsip aparırdı, mən ümumiyyətlə evlənməyimizə razı deyildi. Aha, məni evdən qovdular, kiçik qızım Mədinə ilə mən gəldim. Mən Yasamalda qalıram, mamam gündən, yəni ata evimdə qalıram. Hal-hazırda burada məskunlaşmışam ayrıldıqdan sonra. Heç bir tərpəniş olmadı, mən də məcbur qalıb birgə nigahın pozulması və az yaşlı qızlarımızın mənim himayəmdə qalması üçün Bakı Şəhər Xəzər Məhkəməsinə müraciət etdim. Bakı Şəhər Xəzər rayon məhkəməsi hakimi Hüseyin Hüseynli mənim iddia tələbimi tam təmin etdi. Nigahımız pozuldu və qızlarım mənim himayəmə verildi. Qarşı tərəf apellyasiyaya şikayət verdi, daha sonra Ali Məhkəməyə. Lakin onlar da kassasiya şikayətini təmin etmədilər və yanvar ayının 24-ü 2020-ci il Xəzər rayon məhkəməsinin qərarı öz qüvvəsində qaldı. Bakı Şəhər Xəzər rayon məhkəməsinin hakimi Hüseyin Hüseynli icra vərəqini, yəni məhkəmə qərarları icra olunsun deyə 2020-ci il yanvarın 29-unda Bakı Şəhər Xəzər probasiya şöbəsinə verdi. Lakin işin icrası orada iki icra məmuruna yönəldildi. Baş icra məmuru Mübariz Abbasov və icra məmuru Şəfəq Neymətzadə. Mübariz Abbasov bizi otağına çağıraraq bildirdi ki, mən qarşı tərəflə danışmışam, uşaq səni istəmir, səndən imtina edir. Mən də dedim ki, yəni bu qədər məhkəmə qərarı varsa, bu iş icra olmaq üçün sizə yönləndirilibdir. Dedi ki, get hara istəyirsən şikayət elə, mən heç kimdən qorxmuram. Uzaq başı deyir, mənə töhmət gələcək. Stolum üstüdür, töhmətlə doludur. Bundan artıq mənə heç nə olmayacaq. Daha sonra mən teleqram vurdum və Mübariz bəydən şikayət yazdım. Daha sonra mənə bildirdilər ki, şikayətin səhərsi günü bildirdilər ki, Mübariz bəy məzuniyyətə çıxıb, işiniz Şəfəq xanına verilib. Yəni, mənim aliment işimdə də Şəfəq xanım baxmışdı. Mart ayına mən kartı aldım əlimə. Avqust ayına kimi süründürməçilik baş verdi. Gəh sənət gedib çatmadı iş yerinə, gəh nəbimlə müxtəlif bəhanələrlə. Yəni, 8 ay mənim alimentim gecikdi. Səbəb də o idi ki, yığılan borc məhkəməyə, qarşı tərəf məhkəməyə verdi ki, yığılan 3450 manat borcu silinəcədi göyə. O da ki, Xəzər rayon məhkəməsi bunu rədd etdi, borcu silinmədi. Təzdən bu uşaq işim yenə gəldi, Şəfəq xanıma düşdü. Şəfəq xanım da Mübariz bəydə, mən haqlı olalım mənim deyil, Müdafiə Nazirliyinin hərbi hissəsində, pilot vəzifəsində işləyən Mehdiyev Sənan Zakiroğlunun hüquqlarını bu günə kimi qoruyor. Uşağı mən hər dəfə uzaqdan görürəm, uşaqla ünsiyyət saxlaya bilmirəm. Uşaq nənəsinin, babasının psixoloji stres altında gəlir və mən onu ancaq uzaqdan görə bilirəm. Mənə heç bir şərait yaradılmır ki, mən uşağımla təhlükdə ünsiyyət qurum. Yəni, dəfələrlə görmüşəm, nənənin başı qarışan kimi qapıda telefonu filan, nənəm qeydiyyatdan keçən zaman uşaq arxasından çönür, gizlincə mənə baxır. Hiss edirəm ki, yəni,
Baxmayın, mən anayam, 4 yaşına qədər onu mən saxlamışam, əziyyətini mən çəkmişəm. Nəyə görə də mən onu, uşaq məndən imtina etməlidir ki? Qarşı tərəf Mehdiyev Sənan Zakiroğlu məni məhkəməyə verərək məndən aliment istədi ki, yəni uşağın biri məndədir. Mən qarşı Mədinəyə aliment verdiyim kimi anası da mən zəhrə xərc çəkirəmsə ona şərik olsun, xərcləri ödəsin. Xəzər rayon məhkəməsinin sədri İlqar Qaralov olsun, yəni qanuna uyğun onun iddia tələbini rədd etdi və bildirdi ki, ana hal-hazırda işləmir və də ki, uşağından imtina etməyibdir. Əgər baxa bilmirsinizsə, yəni üç məhkəmənin qərarı anaya doğrudur. Gətirin, anaya verin, ana özü baxsın. Daha sonra məhkəməyə müraciət edərək bildirdi ki, Mədinəyə kəsilən alimenti mən ödəyə bilmirəm, azadılsın və stabil 170 manat aliment verilsin. Hansı ki, mən işləməyə məndən 250 manat aliment tələb edirdi. Özü isə indi hərbiçidir, yəni müəyyən qədər hər kəs də bilir ki, maaşı var. Övladına kəsilən alimenti vermək istəmir, onu azaltmaq üçün məhkəməyə müraciət elədi, Xəzər rayon məhkəməsinə və o da təmin edilmədi. Yəni. Hər həftə mən Yasamaldan Mərdəkana gedirəm, bu qədər yol qət edirəm, lakin 4 saatlıq görüş müddəti ərzində mən 4 dəqiqə uşağın üzünü görə bilmirəm. Yəni, normal şəkildə görə bilmirəm. Hər dəfə gedirəm nənəsi Mansurova Hürü, Manafova Hürü Mansur qızı, babası Mehdiyev Zakir, Mehdi oğlu məni müxtəlif əsassız sözlərlə təhqir edir. Yəni, evli olduğumuz müddətdə də biz 5 il ərzində qaynanam gillə Xətai rayonda yaşamışıq. Düzdür, sayılı hərbi hissədən yoldaşım kiraya pulu alırdı. Yəni, biz qaynanam gillə qala-qala dövlətdən kiraya pulu alırdı. Daha sonra uşaqlar dünyaya gəldikdən sonra üzr istəyirəm, hərbi hissədən bizə ev verildi ki, biz yəni kirayədə qalmayaq, gedə hərbi şəhərcikdə qalaq. Lakin biz öz orada bir gün belə qalmamışıq, yəni ancaq qaynanam gindən qalmışıq. Yəni, ev də orada boş-boşuna qalıbdır. Dünən getmişəm yenə qaynanam başlayıb əsasız təhqirlərlə ağzına gələni deyir. Uşaq sakitləşib maşında oturur. Getmişəm Şəfəq xanımın yanına ki, Şəfəq xanım, mən heç olmasa yəni İzran həyətində oturam, daşın üstündə oturur. Mən sadəcə uşağımın üzünü görmək istəyirəm. Uşaq heç nə olmur, sakitcə maşında dayanıb nənəsinin babasının yanında. Babası nənəsi oradan qalxıb ki, bizim işimiz var, biz çıxıb gedirik. Bir saat yarım olmamış uşağı götürüb getdilər. Hansı ki, 4 saat mən uşağımı görə bilərdim. Xəzər məhkəməsinin qərarını gözlədim, apellyasiyanın qərarını gözlədim, ailə məhkəmənin qərarını gözlədim. 2 il müddətində süründüm, axırda icra qərar qəbul edir ki, biz uşağı sənə verə bilmərik. Yəni, onda məhkəmənin qərarları nəyə lazım idi axı? Uşaq da inansın, elə psixoloji stres şəraitindədir ki, uşaq indi artıq bacısına belə yaxın gəlmir. Əvvəl bacısını istəyirdi, sonra hər məhkəmə qərarında yazıldı ki, iki bacı bir-birindən ayrılmasın. Yəni, hamı, hakimlərdir ki, iki bacı bir-birinin yanında böyüməlidir. Qəyumluq buna qərar verdi. Artıq uşağı anadan ayırdıqları, anaya qarşı doldurmaqları yetmirmiş kimi körpə 5 yaşlı bacısından belə döndəriblər. Qarşı tərəf bütün gün işdə olur, nənə işdə, ata işdə, baba işdə. Mən nə bilim, mənim uşağıma kim baxır, kimin evində? Mən nə, ana olaraq narahatım, bunlar işdə olduğu müddətdə mənim uşağıma kim baxır axı? Yəni, mən dəfələrlə bu iş üzrə hörmətli prezidentimizə, İlham Əliyevə, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevə, Ədliyyə naziri Fikrət Məmmədova, Ədliyyə nazirinin baş icra idarəsi İlqar Cəfərova, İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruca, ambusmanımız Sevil Əliyevaya dəfələrlə yazmışam, telegram vurmuşam, şikayət ərizələri yazmışam. Yəni, ancaq deyir ki, bu işinizə qanuna uyğun baxılsın, Ali Məhkəmənin qərarı icra edilsin, lakin baxan yoxdur. Mən dahi bilmirəm, valla, dərdimi kimə deyim, kimdən ümidi gözləyim. Yəni, bu qədər əlimdə məhkəmənin qərarları var, lakin mən heç nəyə nail ola bilmirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.